В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Dağıstan Respublikasının rəhbəri Sergey Melikov Rusiya Federasiyası Prokurorluğunun 300 illik yubileyi münasibəti ilə təbrik ünvanı ilə çıxış edib təbrikdə deyilir. Hələ 3 əsr əvvəl Milli Prokurorluğun əsas məqsədi formalaşdırılıb. Qanunun aliliyinə nəzarətdə dövlətin gözü olmaq. Missiya bugünədək dəyişməmiş qalır. Həyatın bütün sahələrində qanunun aliliyinə ciddi əməl olunması, vətəndaşların hüquq və azadlıqlarının müdafiəsi üçün məsuliyyət yükü sizin çiyninizdədir. Ümummilli liderimiz Vladimir Putinin qeyd etdiyi kimi insanların taleyi, onların rifahı, ölkədə qanunun aliliyi və Rusiyanın mütərəqqi inkişafı sizin işinizə münasibətinizin nəticəsindən asılıdır. Vətənimizin tarixinin çətin dövrlərində, dövlətin və cəmiyyətin mənafelərinin müdafiəsində prokurorluğun böyük əhəmiyyəti dəfələrlə özünü göstərmişdir. Dağıstanda idarənin əməkdaşları itkilərə baxmayaraq, andına və qanuna sadiq qalaraq, regionda vəziyyətin sabitləşməsinə və qanunun aliliyinin möhkəmləndirilməsinə öz mühüm töhfələrini verə biliblər. Bugün Respublika Prokurorluğunun əməkdaşları öz işini yaxşı bilən, mühüm vəzifələrin həllində səriştə cəsarət, şəxsi ədəb ərkən nümayiş etdirən, geyim formasının şərəfini müqəddəs tutmuş öz sələfləri ilə haqlı olaraq fəxr edə bilərlər. Böyük bir psixoloji yükünüz var. İnsanlar sizə dərdləri, bədbəxtlikləri, problemləri ilə müraciət edirlər. Hər gün ədaləti bərpa edir, dağıstanların hüquqlarını müdafiə edirsiniz. Sizə çox sayda müraciətlərin İnsanların yüksək etimadının göstəricisidir. Qanuna sədaqətlə xidmət etdiyinizə və üzərinizə düşən vəzifəni prinsipal şəkildə yerinə yetirdiyinizə görə hər birinizə səmimi qəlbdən təşəkkür edirəm. Möhkəm can sağlığı, tükənməz enerji, Dağıstanın və bütün Rusiyanın rifahı naminə bütün səylərinizdə uğurlar arzulayıram. TASA istinadən xəbər verilir ki, Rusiyanın baş naziri Mikhail Mishustin dünyada COVID-19 ilə bağlı vəziyyətin sürətlə kəskinləşdiyini bildirib. Onun qeyd etdiyi kimi bir çox ölkələrdə omikron gərginliyi səbəbindən koronavirusla bağlı vəziyyət çətin olaraq qalır. Baş nazir qeyd edib ki, hadisələrin inkişafının istənilən ssenarisinə hazır olmaq lazımdır. Mishustin əlavə edib ki, epidemiya ilə bağlı vəziyyətin pisləşməsi Amerika, Asiya və Avropada nəzərə çarpır. Koronavirusla mübarizə üzrə operativ qərargahın iclasında Respublika rəhbəri Sergey Melikov müzakirələrə başlamazdan əvvəl ümumilikdə bayram günlərində epidemioloji vəziyyətin sabitliyini təmin etməyin mümkün olduğunu qeyd edib. Belə nəticələrə görə ilk növbədə tibb işçilərinə eləcə də məhdudlaşdırıcı tədbirlərə riayət olunmasına nəzarəti təmin edən Rospatrebnadzor və Dağıstan Respublikası Daxili İşlər Nazirliyinin əməkdaşlarına təşəkkür edib. Əhalinin peyvənd olunması və test yoxlamaları baxımından bələdiyyələrin işinin fəallığı da öz müsbət təsirini göstərib. Eyni zamanda əsas mövzu müvafiq xəstəxanaların və klinikaların xəstələri qəbul etməyə hazırlığının qorunub saxlanmasıdır. Peyvənd ilə bağlı Dağıstan rəhbəri qeyd edib ki, yanvarın 10 günü ərzində respublikada 60 mindən çox insan peyvənd olunub. Hər gün orta hesabla 6 min nəfər. Bu, dekabr ayı ilə müqayisədə təxminən 2 dəfə çoxdur. Rusiya Səhiyyə Nazirliyinin məlumatına görə son bir həftə ərzində regionda peyvəndləmə sürəti ölkədə ən yüksək göstəricidir və bu göstəriciyə görə Respublika birinci yerdədir. Rospatrebnadzorun regional idarəsinin rəhbəri Nikolay Pavlovun sözlərinə görə hazırda Respublikada 66.923 yeni koronavirus infeksiyasına yoluxma halı laboratoriya tərəfindən təsdiqlənib. Dağıstan Respublikası Səhiyyə Nazirliyinin rəhbəri vəzifəsini icra edən Tatyana Belyayeva iclasda bildirib ki, yanvarın 1-dən 10-una dək COVID və icma mənşəli pnevmoniya ilə xəstəxanaya yerləşdirilən xəstələrin sayı 1064 nəfər olub. Bilyayevanın sözlərinə görə yanvarın 20-sində təcili olaraq tibb müəssisələrinə paylanacaq əlavə sayda ekspres testlərin mərkəzləşdirilmiş qaydada gətirilməsi gözlənilir. Respublika ожидается централизованная поставка дополнительно 11400 экспресс-тестов для определения антигена к COVID.
Они будут оперативно распределены в республику, но в медицинские учреждения республики. При этом необходимо сказать, что в настоящее время во всех медицинских учреждениях республики, включающих оказывающих помощь, которая оказывает плановую, имеется экспресс-ПЦР-тесты. Son həftə ərzində Respublikada 8 ərazidə xəstələnmənin ən böyük artımı qeydə alınıb. 28 ərazidə vəziyyət sabitdir. Dastan rəhbəri əmin olduğunu bildirib ki, koronavirusa yoluxma hallarının sayının azalmasına zəmanət verən peyvəndin yüksək göstəriciləridir. Sergey Meliki və əhalinin 90%-dən çoxunun peyvənd olunduğu Xiv rayonunu misal gətirib. Şəhərlər arasında lider Qızıl Yurtdur. Burada yaşlı əhalinin demək olar ki, 60% peyvənd olunub. Ахваский район, Сергокалинский, Клератинский, Гергебельский, Докуспаринский. Вот эти районы, они ушли за 60%. Но на этом останавливаться не надо. На этом не надо останавливаться. Нужно идти дальше, так как сказал, к чему призвал президент Российской Федерации. Bugünə Dağıstanda pnevmoniya və COVID-19 xəstələrinin müalicəsi üçün 2095 çarpayı ayrılıb. Respublika üzrə Rospatrebnazor İdarəsinin Dağıstan ərazisində koronavirusun yayılması ilə bağlı verdiyi məlumata əsasən 67109 koronavirus xəstəliyinə yoluxan qeydə alınıb, son sutka ərzində artım 186 nəfər təşkil edib. Respublika Səhiyyə Nazirliyinin əsasları üzrə ümumilikdə müayinə dövründə koronavirus infeksiyası ilə bağlı vəziyyət belədir. 61437 nəfər sağalıb, 3258 nəfər koronavirusa yoluxan vəfat edib. Son sutka ərzində bu siyahıya 9 nəfər əlavə olunub. Xatırladırıq ki, Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə Respublika vətəndaşlarına 1.5 metr sosial məsafə, gigiyena qaydalarına riayət etmək tövsiyə olunur. İctimai nəqliyyatda və əhalinin daha sıx yerləşdiyi ərazilərdə maska rejimi mütləqdir. Epidemiyanın qarşısını almaq üçün yeganə vasitə isə peyvənddir. Əhalinin kütləvaşlanması davam edir. Eləcə də infeksiyanın yayılmasının qarşısını almaq məqsədilə yaşı 60-dan yuxarı olan aşılanmamış vətəndaşların özünü təcrid rejimi davam edir. Kaspersk Laboratoriyası şirkəti rəqəm dərsi Ümumrusiya təhsil layihəsi üçün kiber hücumların tədqiqi mövzusunda təlim materialları hazırlayıb. Rəqəm dərsinin materialları əsasında məktəblər informasiya təhlükəsizliyi sahəsində mütəxəssislərin işi ilə tanış olacaq və internetdə təhlükəsiz davranış haqqında məlumatlandırılacaqlar. Bu dərslər 2022-ci il yanvarın 17-sindən fevralın 6-sına dək Rusiya məktəblərində keçiriləcək. Dərslər komik formada təqdim olunur. Burada uşaqlar maliyyə sektorunda kiber hücumları araşdırırlar. Həmçinin məktəblər bəzi terminlərlə tanış olacaq və şpion proqramların vura biləcəyi zərərləri öyrənəcəklər. Kiçik, orta və yuxarı sinif şagirdləri üçün tapşırıqlar fərqlidir. Rusiya Rəqəmsal Elm Nazirliyinin proqramların və layihələrin koordinasiyası departamentinin direktoru Tatiana Trubnikova aydınlaşdırır ki, internetə girməyə başlayan yaşda təhlükəsizliyin əsaslarını öyrənmək lazımdır. Həmçinin rəqəmlər dərsindən sonra orta məktəb şagirdləri təhlükəsizliklə bağlı məlumatlarla maraqlanırsa, onlar pulsuz IT kurslarında iştirak edə bilərlər. Bu layihə Rusiyanın bütün 85 regionunu əhatə edir. Dağıstan Təhsilinin İnkişafı İnstitutunda ilin müəllimi Ümumrusiya müsabiqəsinin regional mərhələsinin iştirakçıları üçün giriş webinarı keçirilir. İnstitut bazasında keçən webinara ilin müəllimi 2022 Ümumrusiya müsabiqəsinin regional mərhələsinin 50-dən çox iştirakçısı toplaşıb. Qeyd edək ki, Buynax, Dərbənd, Xasavürt, İzbirbaş, Kaspisk şəhərləri yanvarın 17-sindən fevralın 1-nə dək keçiriləcək müsabiqənin regional mərhələsinin birinci turu üçün təyin olunmuş bedan çalardır. Dağıstanın Kənd Təsərrüfatı və Ərzaq Naziri vəzifəsini icra edən Batal Batalov Respublikanın şimal zonasında otlaqların vəziyyəti və köç heyvandarlıq torpaqlarında malqaranın qışlamasının gedişi ilə tanış olub. Respublikada köç heyvandarlıq torpaqlarının ümumi sahəsi 1 milyon yarım hektardan artıqdır. Onlardan qışda ildə 2 milyona qədər xırda buynuzlu malqara saxlayan 552 təsərrüfat istifadə edir. Keçən il torpaqların səhralaşması ilə əlaqədar burada fəlakətli vəziyyət yaranmışdı. Bir il sonra vəziyyət əhəmiyyətli dərəcədə dəyişdi. Təbii ki, ilk növbədə respublikada yağan leysan yağışlar sayəsində. Bundan başqa bir çox təsərrüfatlarda fitomeliorasiya işləri aparılıb. Otlaqların vəziyyəti ötən illə müqayisədə xeyli yaxşılaşmışsa da, torpaqların səhralaşmasına qarşı mübarizə davam etdirilməlidir. Bundan əlavə Kizlər rayonunun otlaqlarında arteziyan quyuları vurulmalı, Nagay rayonunda deqradasiyaya daha çox meyilli ərazilərdə vəziyyət yaxşılaşdırılmalıdır.
Kənd Təsərrüfatı və Ərzaq Nazirinin birinci müavini Şərif Şaripov Livaşa rayonunda mal kökəltmə təsərrüfatlarında olub. Dağıstan qoyunçuluq regionudur. Xırda buynuzlu malqaranın sayı 4,5 milyondan bir qədər çoxdur. Ancaq otlaqlar çox azdır. Son illər xırda buynuzlu malqaranın tövlələrdə saxlanması inkişaf edir. Bu barədə Şərif Şaripov deyir. Livaşinski rayon это один из лидеров в овцеводстве Республики Дагестана. Сегодня возросший спрос на нашу продукцию требует развития создания вот таких откормочных площадках. Не будет преувеличением, если сказать, одна из лучших откормочных площадок. Можно увидеть все условия содержания, кормления соблюдается и, соответственно, удивительно упитанный, в хорошем состоянии молодняк. Вот это наше сегодня направление, над которым работает Министерство сельского хозяйства и продовольствия. Левоша районының хайвандарлык тәсәрфатлары үчүн хәтта Рутул ва Кулин районларында яйлаклар, Качубей ва Нагай районында кышлаклар нәзәрә алынмакла кифаят кадәр отлаклар юктур. Мал көкәлтмә мәнтәгәләре проблемин хәлледер. Дагыстанның кент тәсәрфаты ва Ярзак Назирлыгы бу саһәне инкишаф итермәгә карар бирән фермерләргә дәстәк бирмәй планлаштырыр. Siz xəbərlər buraxılışını dinlədiniz.